18 aprel tarixi həm də beynəlxalq abidələrlə bağlı, onların mühafizəsi ilə bağlı bir xüsusi gün kimi də yadda qalıb. Tarixi yerlər, beynəlxalq abidələr günü kimi qeyd olunur. Əlbəttə ki, bizim bu sahədə bəxtimiz gətirib tarixi abidələrimiz çoxdur və onların mühafizəsinə, qorunmasına xüsusi diqqət yetirilir və onlara maraq da var. Belə bir gündə biz sizləri ilə paytaxtımızın mərkəzində İçəri şəhərə bağlanaq. Nilüfər oradadır. Görək, bax, necədir orada ab-hava, turistlərin marağı və sözü gedən günlə bağlı görülən işlər. Sabahın xeyir, Nilüfər, buyur. Sabahın xeyir olsun, Nilüfər. Salam, sabahınız xeyirli və uğurlu olsun. Bəli, mən sizin hər birinizi salamlayıram. Elə sizin də qeyd etdiyiniz kimi, bugün Azərbaycanda Beynəlxalq Abidələr və Tarixi Yerlər Günü kimi qeyd olunur. Hər il bu tarixdə istər içəri şəhərdə, istərsə də Azərbaycan müxtəlif tarixi yerlərində, qoruqlarında müxtəlif tədbirlər, açıq qapı günləri qeyd olunur. Elə biz də hal-hazırda içəri şəhərə gəlmişik. Bəs gəlin görək, bugün hansı tədbirlər təşkil olunacaq içəri şəhərdə ziyarətçilər üçün, turistlər üçün. Bununla bağlı bizə daha ətraflı məlumatı yanında Səfayə xanım Əhmədova var, o çatdıracaq. Salam, xoş gördük. Bugün kim tədbirlər təşkil olunacaq İçəri şəhərdə? Salam, çox sağ olun sualınıza görə və mən də salamlayıram bütün izləyicilərimizi və doğru qeyd etdiniz. Bugün 18 aprel bütün dünyada Beynəlxalq Abidələr və Tarixi Yerlər Günü kimi qeyd olunur. Bu təklif İKOMOS tərəfindən daxil olmuşdu və 1983-cü ildə UNESCO tərəfindən təsis edilmişdi. Təsis olunmasında əsas məqsəd bütün dünya ictimaiyyətinin tarixi abidələri, məkanların qorunmasına diqqəti yönəltməkdən ibarətdir. Bilirsiniz, Azərbaycan çox zəngin diyardır tarixi abidələrlə, məkanlarla. Təkcə İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin balansında 500-dən artıq tarixi abidə, tarixi məkan, yerlər mövcuddur. Bunlardan 4-ü dünya əhəmiyyətli, 28-i ölkə əhəmiyyətli və 400-ü isə yerli əhəmiyyətli tarixi məkanlardır. Dünya əhəmiyyətli dedikdə bura Qız Qalası, Şirvanşahlar Sarayı artıq UNESCO-nun ümumdünya irs siyahısına daxil edilmişdi 2000-ci ildə. Digər sıratağlı dini memarlıq kompleksi, Bəylər Məscidi, yeraltı hamam. Yəni tarixi məkanlarımız çoxdur İçəri şəhərdə. Ondan başqa Qala Qoruğu da bilirsiniz, siz İçəri şəhərin balansındadır. O ki qaldı, hansı tədbirlər nəzərdə tutulub? İzləyicilərin böyük maraqla izləyəcəyi, gözlədikləri açıq qapı günü elan olunacaq. Yəni açıq qapı dedikdə nəyi nəzərdə tuturuq? Ziyarətçilərimiz tamamilə ödənişsiz gəlib bizim tarixi yerləri, muzeyləri ziyarət edə bilərlər. Bəs ənənəvi günləri geridə qoysaq, adi günlərdə neçə yədiyimiz muzeyə girişlər ümumiyyətlə və tələbat necə olur? Adi günlərdə desək, ümumiyyətlə bizim qiymətlərimiz uzun illərdir ki, qoruyub saxlamışdıq. Yəni, bunun nə qədər iqtisadi faydalığını nəzərə almadan qoruyub saxlamışdıq. Qiymətlərimiz konkret olaraq qiymətlərə gəlincə deyə bilərim ki, bu çox aşağı bir qiymətlər idi. Misal üçün, az yaşlılar üçün 20 qəpik idi, tələbələr üçün 60 qəpik nəzərdə tutulmuşdu. Və bugün də o qiymətdədir, 60 qəpik və böyüklər üçün isə 2 manat civarında. Və son olaraq, hər il bu tarixdə məncə ən çox gəlinən Qız Qalasıdır, yoxsa daha çox hansı tarix abidələri ziyarət olunur? Ümumiyyətlə, bütün tarixi abidələrimiz ziyarət olunur. Təkcə 2022-ci ildə 160 mindən çox ziyarətçi gəlmişdi İçəri şəhər ərazisinə, yəni ziyarət etmişdi muzeylərimizi, abidələrimizi. Bugün təkcə 3 ay ərzində 1402 nəfər hələ Qız Qalasına gəlmişdi. Yəni ziyarətçi baxımından şükürlər olsun gəlirlər və mən də bir daha dəvət eləyərdim izləyicilərimizi, tamaşaçılarımızı, uşaqlarını tez-tez gətirsinlər muzeylərimizə, abidələrimizə, təkcə İçəri şəhərdə yox, Qala Qorğunda yox, ümumiyyətlə ölkədə olan bu bizim tariximizdir, keçmişimizdir, bir daha həm də ki gələcəyimizdir. Təşəkkür edirəm, çox sağ olun. Elə az öncə də qeyd etdiyimiz kimi, bugün bütün muzeylər və tarixi abidələrə giriş pulsuzdur. Yəni, hər biriniz açıq qapı gündə gəlib buranı ziyarət edib görə bilərsiniz. Bəli, hələlik isə məndən bu qədər. Buyurun, söz sizlədir. Çox sağ olun, minnətdarıq Nilüfər. Yaxşı bir xəbərdir, tarixi abidələrlə bağlı olan bu açıq gündən. Xüsusən də bugün demək olar ki, Azərbaycan ərazisində bütün bu tarixi yerlərə ziyarət ödənişsizdir.